Salam xanımlar, istəyirəm sizə baxın bu gördüyünüz məhsullar haqqında qısaca məlumat verəm. Deməli bu məhsullar hər biri Nuvel firmasına aid olan məhsullardır. Firmamız bu məhsulların hər birini tam təmənnasız nisiyə şəkildə bizlər üçün göndərir. Və biz də satdığımız məhsulu nisiyə şəkildə satırıq və satmadığımız məhsulları isə bir ayımızın tamamında zədələmədən firmamıza qaytarıb təhvil veririk. Və bunların qarşılığında firmamız bizə həm satış hədiyyəsi, həm bonus hədiyyəsi, həm də maaş verir. Və bir şey qeyd eləmək istəyirəm ki, xanımlar, kim evdə oturaraq evdar xanımlarımız, yəni heç bir yerə çıxa bilməyən xanımlarımız, öz işlərini, öz bizneslərini qurmaq istəyən xanımlarımız, sizin üçün inanın əla bir fürsətdir. Evdə oturaraq heç bir sərmayə sərf eləmədən çox gözəl şərtlər altında bu cür məhsullar gələcək. Və yenə də deyirəm, satdığınız məhsulları satasınız, satmadığınız məhsulları isə firmamıza təhvil verəsiniz. Heç bir yerdən bu qədər məhsul əldə eləyə bilməzsiniz, tam təmənnasız. Yenə də deyirəm, satdığınızı satıb, satmadığınızı firmamıza qaytarıb, dəyişib yeni məhsullar götürəsiniz. Əgər siz də evdə oturaraq öz biznesinizi qurmaq istəyirsinizsə, həqiqətən tələsin. Çox gözəl, çox əla şərtlər altında bir firmamız var.